Yəni, hörmətli ordu mənsupları, siz necə düşünürsünüz? Bu qadağa qüvvəyə minsə, düşünürəm ki, yaxşı olar, əziz dostlar. Ordu sosial şəbəkə, TikTok belə şeyləri sevmir. Davam edirəm dostlar. Azərbaycanda hərbçilərə TikTok qadağan ediləcək açıqlamalar var. Türkiyə Silahlı Qüvvələrinin şəxsi heyətinə TikTokdan istifadə qadağan edilib. Müvafiq qanun layihəsi ölkənin Böyük Millət Məclisinin Milli Müdafiə Komissiyasında qəbul edilib. Qəbul edilən qərar təhlükəsizliklə əsaslandırılıb. Qərarın tezliklə qüvvəyə minəcəyi gözlənilir. Qeyd edək ki, dünyanın bir sıra ölkələrində dövlət qulluqları üçün bu sosial şəbəkədən istifadə məhdudlaşdırılıb. Azərbaycanda ara sıra TikTok-un bağlanmasına çalışlar edilib, onun tənzimlənməsi barədə fikir səsləndirilib. Buna səbəb ki, platformada gənclərin və uşaqların düşüncələrinə mənfi təsir edən videoların paylaşması, cəbhə bölgəsində qoşunların hərəkəti ilə bağlı görüntülərin yayılması göstərilir. Hərbi əməliyyatlar zamanı ölkədə TikTok-un fəaliyyəti məhdudlaşdırılsa da bir müddət sonra yenidən bərpa edilib. Türkiyədə hərbçilərə sözü gedən sosial şəbəkədən istifadənin qadağan edilməsindən sonra Azərbaycanda da oxşar addımların atılması ilə bağlı müzakirələr aparılır. Məsələ ilə bağlı Moderna saytına danışan Milli Məclis Müdafiə Təhlükəsizliyi və Korrupsiya Mübarizə Komitəsinin üzvü Arzu Nağıyev bildirib ki, hərbi qulluq zamanı sosial şəbəkədən istifadə təhlükəsizliyə təsir olunmalıdır. Əziz dostlar, dəyərli tamaşaçılar, demək yəqin ki, Arzu Nağıyev də tanıyırsınız, bu mövzularla bağlı həmişə açıqlamalar verir. Uzun müddət təhlükəsizlik orqanlarında çalışıbdır və bu TikTokla da bağlı açıqlaması yəqin ki, diqqətinizə çatdırıram. Arzu Nağıyevi tanıyırsınız, deputatdır, normal, mədəni, adı qalmaqallarda hallanmayan deputatdır dostlar. Bu barədə də mən sizə məlumat verim. Və görək ki, Arzu Nağıyev bu mövzu ilə bağlı nə deyir? Təkrar edirəm dostlar, Moderna saytında danışan Milli Məclisin Müdafiə Təhlükəsi və Korrupsiya ilə Mübarizə Komitəsinin üzvü Arzu Nağıyev bildirib ki, hərbi qulluq zamanı sosial şəbəkədən istifadə təhlükəsizliyə təhdid növlərindən biridir. Türkiyə Silahlı Qüvvələrinin şəxsi heyətinə TikTokdan istifadənin qadağan olunması məlum məsələdir ki, təhlükəsizliklə əlaqədardır. Təhlükəsizliyə təhdidin qarşısının mütləq şəkildə alınmalıdır. Tək TikTok deyil, Facebook, Instagram və digər sosial şəbəkələrdə qoşunların diskalasiyası özlərini müəyyən hərəkət marşrutlarının dəyişməsi ilə bağlı paylaşımlarının hansı fəsadlarının doğurmasının artıq praktikada görmüşük. Bununla paralel Azərbaycanda da müəyyən qanunlar qəbul olunub. Söhbət təbii ki, TikTokdan getmir, amma diskalasiya ilə əlaqədar Facebook sosial şəbəkəsində hərbçilərin öz yerlərini göstərmələri böyük problemə gətirib çıxarır deyə deputat Arzu Nağıyev bildirir. Türkiyə Böyük Millət Məclisinin Milli Müdafiə Komitəsində belə bir qərarın qəbul olunması silahlı qüvvələrin təhlükəsizliyinin təmin edilməsindən başqa bir şey deyil. Facebook və digər sosial şəbəkələrin dövlətlərdə nümayəndəliklərini açması məsələsi də gündəmə gəlmişdir. Bir sıra dövlətlər, o cümlədən Türkiyədə bu məsələni həll etdilər. Çünki sosial şəbəkələrdə yayılan məlumatlardan düşmən xarici xidmət orqanlarda istifadə edirlər. Siyasi mövqeyimiz elədir ki, hər problemin yaradılması da sosial şəbəkələrin iştirakından istifadə mümkündür. Deputat Arzu Nağıyev qeyd edib ki, hərbçinin şəxsi vaxtında etdikləri özünü əlaqələndirir. Amma hərbi qulluq zamanı bu belə deyil. Məlumdur ki, düşmən yatır və sosial şəbəkələr vasitəsilə onların xüsusi xidmət orqanları cəlb etmələr həyata keçirir. Hətta nüfuzdan salıcı materiallar əldə etməyə cəhd göstərdilər. Ona görə də düşünürəm ki, bu çox vacib məsələdir. Məsələnin hansı ciddi fəsadlar doğuracağı ciddi düşünməlidir. Gələcəkdə ən mühüm məsələ dövlətin və dövlətçiliyin təhlükəsizliyi və ona olan təhdidin qarşısının alınmasıdır.
Bu mövzu ilə bağlı digər şəxs də açıqlama bildiribdi. Hərbi ekspert Ədalət Verdiyev. Ədalət Verdiyev söyləyib ki, sosial şəbəkələrdən istifadəyə orduda sadəcə bir qism şəxsə icazə verilir. Bu da, dostlar, Ədalət Verdiyevin açıqlamasıdır. Ədalət Verdiyev daha sonra deyir, Azərbaycan Silahlı Qüvvələrinin tərkibində xidmət edən şəxsi heyətlə informasiya təhlükəsizliyi məxfiliyinin qorunması və sosial şəbəkələrdən istifadənin yarada biləcəyi nəticələr barədə ardıcıl olaraq maarifləndirici tədbirlər həyata keçirilir. Hərbi qulluqçuların xidmətə qəbul olunması zamanı onlarla müəyyən öhdəçiliyin götürülməsi ilə əlaqədar intizamlamalar imzalanır. Lakin bəzən bir neçə hərbi qulluqçu tərəfindən öhdəçiliyin pozulması hallarının şahidi olmuşuq. Belə hallar aşkar edildikdə hətta həmin hərbi qulluqçuların xidmətdən tərxis olunması istiqamətində əmrlər də imzalanıb. Təbii ki, TikTok sosial şəbəkələrində Azərbaycanın mənəvi əxlaqi dəyərlərində zidd olan gənclərin yeniyetmələrin əxlaqi tərbiyəsində kifayət qədər mənfi rol oynayacaq paylaşımlara da rast gəlinir. Orduda xidmət edənlərin əksəriyyətinin gənclərdən ibarət olduğu nəzərə alınaraq, onların da bu sosial şəbəkənin ziyanlı təsirindən qorumaq üçün adiyyatı rəhbər şəxslər tərəfindən planlaşdırılır. Şəxsi heyətlə görüş və söhbətlər aparılır. Hazırda silahlı qüvvələrdə TikTok sosial şəbəkəsinin istifadəsi onsuz da qadağandır. Məhdud sayda hərbi qulluqçuya sosial şəbəkədən istifadə etməyə icazə verilir. Ona görə də gələcəkdə yeni təkliflərin hazırlanması mümkündür. Ədalət Verdiyə vurğular ki, yaxın perspektivdə sosial şəbəkələrlə bağlı müəyyən qərarların şahidi olacaq. Bildiyim qədər ilə TikTokun Azərbaycandakı rəhbərliyi bu sosial şəbəkələrin ziyanlı təsirlərinin ölkə arasında məhdudlaşdırılması istiqamətində danışıqlar aparıb. Yəqin ki, yaxın perspektivdə biz sosial şəbəkələrin ziyanlı istiqamətlərinin Azərbaycanda yayınlanmaması üçün müəyyən qərarların şahidi olacaq. Bu da yalnız hərbçilər deyil, az yaşları və digər kateqoriyadan olanları da əhatə edə bilər, deyə Ədalət Verdiyev bu barədə açıqlama verib. Əziz dostlar, dəyərli izləyicilər, söz sizin, rəylər sizdə, siz necə baxırsınız? Azərbaycanda hərbçilərə TikTok qadağan edilməlidir, yoxsa yox? Yəqin ki, ordu ilə bağlı bilirsiniz ki,